Bax, bu durduğum əkin sahəsi, bax, mənim aləmə verilən əmlak pay torpaq sahəsidir. 6 ildir biz acından ölürük. Biz torpağımızdan istifadə edə bilmirik. Aləm, uşağı, mal, qaram həyətdə dustaq saxlayırıq. Etibar Kərimov da bana dedi ki, get Heydər Əliyev, Ulu Öndər Heydər Əliyev qəbirdən dirilib gələndə sənin torpaq sahələri qaytarıb öz-oza verəcəkdir. Mən Məmmədov Səyyad Şahmaroğlu, Ağcabədi rayon Hindak qəsəbə sakini 1998-ci ildə Ulu Öndər Heydər Əliyev tərəfindən mənim ailə üzvlərimə verilən əmlak pay torpağı bu günlərim Hindak qəsəbəsində yerləşən hansısa bir şirkət tərəfindən zəbt olunubdur, mənimsənilibdir. Bu torpaq bəli, bizim torpaq sahəmizdir. Bax, bu torpağı bax, bizə Ali Baş Komandan verib ki, bu torpağı əkib becərib aləmizi saxlamaqdan ötəri. Bugünkü gündə biz bu torpaqlardan istifadə edə bilmirik. Şirkət rəhbərləri gəliblər, hər bir ağa çıxıb, xan çıxıb, bəy çıxıb, bizim aləmizə məxsus olan torpaq sahələrini mənimsəyiblər. Bugün bizim ailəmizin torpaq sahələrindən istifadə etməyə imkan vermirlər ki, əkək, piçək ailəmizi, uşağımızı dolandıraq. İndi biz bütün dövlət orqanlarına müraciət eləmişik, 6 ildir. Bizim müraciətlərimizə bugünkü günə kimi baxılmayıbdır. Mən Ali Baş Komandandan, İlham Əliyev cənablarından xahiş edirəm ki, bu cürünə gedən Ağcabədi rayonunda özbaşınalıqların qarşısının alınmasını, bu 44 günlük müharibədə dəmir yumruğu qaldırdın cənab Ali Baş Komandan. Erməniyə o yumruğu göstərdin ki, bu yumruq həqiqətən də dəmir yumruqdur. Bu günlərim bizə qarşı, bizim ailəmizə qarşı olunan haqsızlıqlar, ədalətsizliklərin qarşısının alınmasından ötəri mən sizdən artıq dərəcədə xahiş edirəm. Cənab Ali Baş Komandan, aləm adından, hər kəs adından, öz adımdan müraciət edirəm ki, bizim şikayətlərimizə baxılmasında bizə köməkdarlıq göstərəsiniz. Bugünkü gündə bizim dolanışımızdan ötəri bu torpaq sahələrini əkib biçə bilmirik. Mən bir vətəndaş olaraq xahiş edirəm sizdən artıq dərəcədən. O dəmir yumruğu bu şirkətin rəhbərləri Etibar Kərimovun, Cəmşid Ağayevə də göstərin ki, vətəndaşlara dəfələrlə siz mətbuat vasitəsilə müraciət eləmişsiniz ki, vətəndaşların hüquqlarını pozmayın. Amma bugünkü gündə bizim Ağcabədi rayonunda biz vətəndaşların hüquqları pozulur, taftalanır. Bu cürünə vəziyyətlərdəyik. Yəni biz neçə ildir biz torpaqlarımızı əkib biçə bilmirik. Bax, bu durduğum əkin sahəsi, bax, mənim ailəmə verilən əmlak pay torpaq sahəsidir. 6 ildir biz acından ölürük. Biz torpağımızdan istifadə edə bilmirik. Ailəm, uşağı, mal, qaram həyətdə dustaq saxlayırlar. Bizə imkan vermirlər. Biz sizdən artıq dərəcədə xahiş edirik. Bu Ağcabədi rayonunda gedən haqsızlıqların, ondan sonra və bizlərə olunan haqsızlıqların qarşısının alınmasını Cənab Ali Baş Komandan sizdən artıq dərəcədə dönə-dönə xahiş edirəm. Bizi şikayətlərimizə baxılması ilə bağlı bütün tədbirlərinizi görəsiniz. Mən sizdən artıq dərəcədə xahiş edirəm. Bu torpaq sahəsinin nə qədər sizə düşür? 3 hektar 67 sot pay torpaq sahəsidir. 98-ci ildə Ulu Öndər tərəfindən verilib. Buradadır dövlət haqqı? Bəli, dövlət haqqım da buradadır. Buyurun. Bax, bu da mənim ailəmə verilən 9 nəfərdən ibarət olan dövlət haqqıdır. Deyirlər ki, bu dövlət haqqı da qeyri-qanunudur. Bizim ailəmizə qeyri-qanunu verilib bu torpaq sahəsi. Heydər Əliyevin imzası ilə Bəli, 98-ci ildə Ulu Öndərin Heydər Əliyevin, mərhum Heydər Əliyevin sərəncamı ilə mənim ailə üzvlərimə verilibdir. Bugün də bu ağalar, bu bəylər, bu şirkət rəhbərləri deyir ki, sizin burada torpaq sahəniz yox. Gidin əl olsa gəlbuda aparın qoyun oraya. Adam başına neçə sot düşüb? Adam başına 41 sot torpaq sahəsi düşübdür. 9 nəfərdən də ibarətdir ailə üzvlərimiz. 9 nəfərin də payına düşən 3 hektar 67 sot torpaq sahəsidir. Aldığım məlumata görə ailə üzvlərimizdən veteran olan da var. Bəli, ailə üzvlərimdən bir qardaşım da 92-ci illərdə 1-ci Qarabağ müharibəsində iştirak edibdi. Orada Gəncə ərazi müdafiə batalyonunda döyüşüb, yaralanıb da, hal-hazırda da Qarabağ veteranıdır.
o vaxtı Xocalını qıran, Araba batalyonunu qıran batalyonda həmən Gəncə Ərazi Müdafiə batalyonu olub. Bugünkü gündə də həmin qardaşım Məmmədov Vəli Şahmaroğlunun dəfələrlə də mənimlə birlikdə Əmlak Komitəsinə müəyyən orqanlara müraciət eləmişik, bütün orqanlara müraciət eləmişik, heç birimizin şikayətimizi nəzərə almayıblar. Mən Ali Baş Komandanımızdan İlham Əliyev cənablarından xahiş edirəm ki, bizim ailəmizə məxsus olan torpaq sahəsinin bu şirkət rəhbərlərindən xahiş edirəm alınsın, bizim ailə üzvlərimizin istifadəsinə verilsin. Yəni buranı zəbt eləyiblər. Bəli, mənimsəyiblər, zəbt eləyiblər. Əlbəttə bir deyirlər ki, gəlib burada səni qoymayacaqsın. Sən gəlib buranı əksəndə səni qoymayacaqsın. Dörd bir tərəfini ekskavatorla qazdırıb səni alacağın mühasirəyə, nə səni burada suarmağa qoyacağın, nə də əkib pişməyə qoyacağın. Neçə ildir bax bu? 6 ildir mənim torpağımı bax belə mənimsəyiblər. Ali üzvlərimə məxsus olan torpağı mənimsəyiblər. Bütün orqanlara da müraciət eləmişəm, bizim müraciətlərimizi yəni heçə sahiblər, nəzərə almayıblar. Mən artıq dərəcədə bir vətəndaş kimi, bir Azərbaycan vətəndaşı kimi xahiş edirəm Ali Baş Komandanımızdan ki, bizim bu torpaqlarımızın ailəmizin istifadəsinə verilməsində, qaytarılmasında dəyən ziyanların ödənilməsində bizə köməkdarlıq eləsinlər. Siz şirkət rəhbəri ilə danışmışsınız? Bəli, şirkət rəhbərinin yanına anam çox uşaqlı qəhrəman, Sovet Sosial Sertifikasının qəhrəmanıdır, 10 uşaq anasıdır. Anam Məmmədov Suqra Əkbər qızı ilə şirkət rəhbəri, direktoru Etibar Kərimovun da qəbulunda olmuşam. Yaxınlaşdıq, müraciət elədik ki, sizin şirkət tərəfindən bizim ailəmizə məxsus olan həmin bu ərazi 3 hektar 67 sot torpaq sahəsi mənimsənilibdir. Etibar Kərimov da bana dedi ki, get Heydər Əliyev, Ulu Öndər Heydər Əliyev qəbirdən dirilib gələndə sənin torpaq sahələri qaytarıb öz-oza verəcəkdir. Bugünkü gündə də yəni mən xahiş edirəm Ali Baş Komandandan ki, bu cürünə yəni bizi təhqir olunmasını, Ulu Öndərin təhqir olunmasının onlar tərəfindən təhqir olunduğumuza görə bizim ailəmizə köməkdarlıq olunsun, həm də yəni şirkət rəhbərləri öz cəzalarını alsınlar. Bax bu sizin orada görsədilib də yəqin. Bəli. Sağ-sol qonşunuz kim olub? Neçə illərdir bu torpağı becərmiş? Sol torpaq qonşum Qurbanov Züleyxa İsa qızıdır. Yəni bu tərəfdən Sol tərəfdən. Yəni bu badam ağaclarıdır. O şirkətin əkdiyi badam ağacıdır. Həmin bu ərazi Qurbanov Züleyxa İsa qızının torpaq sahəsidir. Şirkətə satılıbdır. Sağ tərəfində isə Məmmədov Sabir Nəsiboğlunun qonşu torpaq sahəm o Məmmədov Sabir Nəsiboğlununcudur. Bu sizin bu torpağınızı zəbt eləməklə bağlı. Bəli. Sizə hansısa bir kompensasiya ödəyiblər? Xeyr, heç bir kompensasiya olmuyor. Heç bir müqavilədən söhbət gedə bilməz. Yəni ki, bizimlə hansısa bir müqavilə bağlanıb, heç bir müqavilə bağlanmayıbdır. Sadəcə oraraq qor zorbasılıq eləyirlər, nə bilim kətxudalıq eləyirlər, ağabəy çıxıblar, xan çıxıblar, bizim torpağımızı əlimizdən alıblar. Bugünkü günədə kimi də heç bir haqq verməyiblər, heç bir haqq da almamışam. Bugünkü gündə də həmin torpaq sahəm onların istifadəsindədir. Əkməyimizə də, pişməyimizə də, istifadə eləməyimizə də imkan vermirlər. Deyirlər ki, səni dörd bir tərəfli alacağın, gənə deyirəm, ekskavatorla qazdırıb xəndəyə saldıracağın, sənə buradan nə su armağa, nə əkməyə, nə pişməyə, heç birisinə icazə verməyəcəyim. Siz torpağınızın yenidən ölçülüb verilməsi üçün Bəli. Adiyyət üzrə müraciət eləmişsiniz ki, bax, mənim hal-hazırda bugünkü gündə Ulu Öndər Heydər Əliyevin fərmanı ilə mənə 98-ci ildə verilən torpağım və eyni zamanda əlimdə dövlət aktı olduğu üçün orada da həmin sizə məxsus olan torpağın xəritəsi var. Bəli, bəli. Həmin o xəritəyə uyğun gəlib ölçüb verilməsini tələb eləmişsiniz? Tələb eləmişəm dəfələrlə. Bu saatlarım onunla bağlı Əmlak Komitəsinə etdiyim müraciətlərin, o bütün orqanlara etdiyim müraciətlərin yəni yazılı surətdə mənə göndərişləri var. Yəni göndəriblər, boşu-boşuna göndəriblər. Amma gəliblər
sahəyə bax, bura sahəyə də gəlmişik, Əmlak Komitəsinin nümayəndəsi ilə. Sahəyə baxış eləmişik, hə, sizin şikayətinizə baxılacaq, Əmlak Komitəsindən elə oturmuşuq maşına, getmişik, daha elə ondan sonra gedirlər o şirkətə, həmən o xanların, bəylərin şirkətinə gedirlər, orada nə ayrırlar, onlara nə deyirlər, nə qoyurlar, necə eləyirlərsə gedirlər, bizim şikayətimizə baxmırlar. Elə onunla da çıx gedirlər. Bugünkü günə kimi bütün orqanlara müraciət eləmişəm, bütün orqanlardan da yəni bizim şikayətimizə o cürlə yanaşıblar. Gəliblər, sahəyə baxış edib